Sərvətləri bir qrup oğru tərəfindən mənimsənilən, özü isə bir keçörəyə məhkum edilmiş azərbaycanlılar. Siz yatmaqda olun, Azərbaycan prezident ailəsi və ətrafındakı quldurlar da siz yatarkən cibinizə girməkdə olsun. Hazırda dünyanın ən məşhur hava şirkətlərindən biri Qatar Airways-in London baş ofisinin qarşısındayım. Bu bina, sən demə, Azərbaycan prezident ailəsinin əlindən keçibdi. Daha detallı sənədlərlə, sübutlarla sizə təqdim edəcəm. Yaxın oturun, videonu sonuncu izləyin, bəyənin, paylaşın ki, daha çox insan izləsin və sizdən gizlədilən bu kimi gerçəklərdən vaxtında xəbərdar olasınız. Conduit Street 10-11 küçəsində Qatar Hava Yolları şirkətinin Londonda baş ofisinin yerləşdiyi bu bina, eləcə də yaxınlıqdakı Maddox küçəsində 23, 23A, 25, 27, 29 ünvanlarındakı binalar 23 Mart 2009-cu ildə Malnik Holdings SA firması tərəfindən 33,5 milyon funt sterlingə satın alınıb. Azad söz mülkün alınma sənədini təqdim edir. Malnik Holdings SA Böyük Britaniyanın Virgin adalarında İlham Əliyevin İngiltərədə əmlak bazarını idarə edən Əşrəf Kamilovun adına təsis edilib. Əşrəf Kamilov adı sizə Akkordun keçmiş sahibi İlqar Hacıyevin işindən də tanışdır. Belə ki, Azərbaycan prezident ailəsi İlqar Hacıyevin şirkətlərini əlindən alarkən, şirkətin bütün hissələrini Bakıda Əşrəf Kamilovun adına keçirib. Qaydaq Londonda satın alınan binalara. Əşrəf Kamilov 2009-cu ilin 29 aprelində, yəni aldıqdan bir ay sonra şirkətin səhmlərini, yəni alınan binaları da 11 yaşlı Heydər Əliyevin adına keçirib. İlham Əliyevin oğlu Heydər Əliyevin. Hansı ki, Heydər Əliyevin toyu ərəfəsində haqqında reportaj hazırlayarkən bəzi trollar yazmağa başladı ki, Heydər Əliyevin nə günahı var, o heç bir cinayət törətməyib, prezident ailəsinin cinayətlərinə qarışmayıb. Xalqın övladlarının uşaq pulusundan oğurlanan pullarla Londonda özünə binalar almaq, oğurluqlar, cinayətlər deyilmi? 2016-cı ilin 18 avqustunda şirkətin səhmləri Heydər Əliyevin adından yenidən Əşrəf Kamilovun adına keçirilib. Bir gün sonra isə şirkətin adına satın alınan binalar xarici bir investora satılıb. Əşrəf Kamilov vasitəsilə binaların alınması və satılmasında məqsəd o olub ki, Heydər Əliyevin yad birindən alqı və yad birinə satqıda adı hallanmasın. Bina satılmadan əvvəl 21 iyun 2016-cı ildə Qatar Hava Yollarına kirayə verilib. Sənəddə də Əliyev ailəsinin Malnik Holdings SA ilə Qatar Hava Yolları şirkəti arasında müqavilə sözləşməsi əks olunub. Heydər Əliyevin adında olarkən, Maddox 25 ünvanındakı mülk isə Condonast International Media agentliyinə kirayə verilib. Prezidentin böyük qızı Leyla Əliyevanın baş redaktoru olduğu Bakı International jurnalı da məhz Condonast Media şirkəti tərəfindən buraxılır. Sənəd sübutlardan başqa məntiqi əlaqələr də göstərir ki, bu binalar prezident ailəsinə məxsus olub. Hansı ki, bu ailənin təkcə Londondakı binalarının dəyəri 700 milyon dollara bərabərdir. Özü də ki, Azərbaycan xalqı az maaşa və bir tikə çörəyə məhkum edildiyi bir vaxtda bu rəvadırmı, vicdandandırmı ki, prezident ailəsi və ətrafındakı məmurlar hədsiz milyardlara sahib olsun, xalq isə işsizlikdən və maaşsızlıqdan əziyyət çəksin. Sonda qeyd edək ki, 2009-2016-cı illər arası rəsmən prezident ailəsinə məxsus olmuş, yuxarıda ünvanları qeyd olunmuş binaların sahibi olan Malnik Holdings SA şirkəti hazırda Sanjay Gupta'ya məxsus Willands banka məxsusdur. Azərbaycan prezident ailəsinin Böyük Britaniyada həyata keçirdiyi maliyyə cinayətlərinin araşdırması Azad Söz tərəfindən davam edir. Növbəti videolarımızı gözləyin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.